Cari ilin 10 fevral tarixində 10 uşaq, 12 böyük olmaqla 6 ailə Elmi Tədqiqat Pediatri İnstitutuna gətirilmişdir. Həmin 10 uşağın 6-sı oğlan, 4-ü qızdır. Ən kiçiyi gələn günü 8 günlükdür. Fevral ayının 2-sində dünyaya gəlib. Ən böyük uşağında 14 yaşı vardır. Uşaqlar ailələri ilə birlikdə gətirilən kimi dərhal palatalara yerləşdirilmiş və laborator instrumental müayinələrə başlanılmışdır. Eyni zamanda psixoloq və psixiatr dəvət olunaraq həm ailələrlə, həm uşaqlarla söhbətlər aparıb müvafiq tövsiyələr verilmişdir. Müayinə olunmuş uşaqlar arasında 2020-ci il təvəllüdlü Asil Kutlu olan uşaqda deməli yüngül kataral əlamətləri, qızdırma olmuşdur. Ona da müvafiq təyinatlar verilmişdir. Digər 8 günlük, yəni artıq bugün 10 günlük olan körpədə yol stresi, yeni doğulmuşun sarılığı baş verdiyi üçün uşağa da müvafiq təyinatlar, müvafiq müayinələrə başlanılmış və hazırda uşağın vəziyyəti kafidir.